61-ci sualda A nöqtəsi verilib, yəni X-lə Y-in qiyməti verilib, verilən funksiyada da yerinə yazıb, oradan əvvəlcə B-ni tapmalıyıq. Fx ilə Y olduğu üçün yerinə 3 yazırıq, deməli tənliyə alınır bu şəkildə, 3 bərabərdir. Kəsin sürətində X-in yerinə 1 yazsaq, 2 vur 1, 2, üstə gəl B, məxrəcədə X-in qiyməti 1 olduğuna görə 1 yazırıq. Buradan alınır 2, üstə gəl B, bərabərdir 3, B-nin qiyməti 3-dən 2 çıxdıq, alındı 1. B-nin yerinə 1 yazıb f mənfi 1-i hesablamalıyıq. Yəni f mənfi 1 o deməkdir ki, x-in yerinə funksiyada mənfi 1 yazıb hesablayırıq. Deməli f mənfi 1 bərabər olacaq 2 vur mənfi 1, yəni mənfi 2, üstə gəl b, 1 tapmışıq onu, böl x-in qiyməti mənfi 1. Sürətdə mənfi 2 üstə gəl 1-dən mənfi 1 alınır, mənfi 1-i mənfi 1-ə böləndə müsbət 1. Deməli 61-də doğru cavab olur y variantı. 62-ci sualda 2 çevrə xaricdən toxunur. Radiusları A və B verilib, orta xarici toxunanının toxuma nöqtələri arasındakı məsafə verilib, həmin ifadənin, soruşulan ifadənin qiymətini tapmalıyıq. Şəkil çəkək ilk öncə, iki çevrə xaricdən toxunur, bilirik ki, toxunan çevrələrin bir dənə ortaq nöqtəsi olur. Onların ortaq toxunanını çəkirik, toxunma nöqtələrini qeyd etsək, həmin toxunma nöqtələri arasındakı məsafə M-dir, yəni bu parçanın uzunluğu bizə M verilib. Mərkəzləri qeyd etsək, bilirik ki, çevrənin radiusu toxunana perpendikulyar olur. Ona görə bu şəkildə perpendikulyarlar çəkə bilərik hər bir çevrənin daxilində. Bunlar radiuslardır. Və mərkəzləri birləşdiririk. Mərkəzləri birləşdirən xətt elə toxuma nöqtələrindən keçən xətt olur. Daha sonra radiuslar bizə verilibsə, kiçik çevrənin radiusunu A olaraq götürək. Böyük çevrənin radiusunu B olaraq götürək. Burada bir düz bucaqlı üç bucaq yaradacaq. M uzunluğu M olan parçaya paralel olan bir və uzunluğu ona bərabər olan bir parça çəkirəm buradan. Bu şəkildə. Bir dənə düz bucaqlı alınır, bir dənə düz bucaqlı üç bucaq alınır. 90 dərəcə olur bu hissə. Bu bucaq oldu 90 dərəcə. Və həmin çəkdiyim parçanın uzunluğu M-ə paralel olduğu üçün ondan eyni uzunluqdadır. Yəni, həmin parçanın uzunluğu da M-dir. Burada düz bucaqlı üç bucaqda hipotenuz bizdə A üstə gəl B olacaq radiusların cəmi. Katetlərin biri M-dir. Digər kateti tapmaq üçün bu ümumi parça B-dir radius. Ondan A-nı, A-nın qarşı-qarşı olan parça A olduğuna görə bu hissədə A-dır. A-nı çıxsaq, deməli, balaca katet B çıxılsın A şəklində yazılacaq. Onda Pifaqor teoreminə əsasən yaza bilərik A üstə gəl B-nin kvadratı, yəni hipotenuzun kvadratı bərabərdir katetlərin kvadratları cəmi. Katetin biri M-dir, digəri isə B çıx A-dır. M kvadratı üstə gəl B çıx A-nın mötərizə kvadratı. Bu şəkildə yaza bilərik. Müxtəsər vurma düsturundan istifadə edərək mötərizələrə atsaq, A kvadratı üstə gəl 2AB üstə gəl B kvadratı bərabərdir. Bərabərliyin sağ tərəfində M kvadratı olduğu kimi qalır. Digər müxtəsər vurma düsturunu açırıq. B kvadratı çıx 2AB üstə gəl A kvadratı şəklində. B kvadratı və A kvadratını bərabərliyin digər tərəfinə keçirsək, islah olunacaq onlar, çünki əks işarə ilə gedir. 2AB-ni bərabərliyin digər tərəfinə keçirsək, 4AB alınır, bərabərdir. Sağ tərəfdə qalır M-in kvadratı. Buradan M-i tapsaq, M bərabər olacaq kök altında 4AB. Daha sonra bizdən soruşulan ifadə ki var, misalın özündə, M-in yerinə tapdığımız ifadəni yazırıq. Yəni, yazırıq kök altında 4AB. Böl, məxrəcdə kök altında AB var. Kök altında 4-dən 2 çıxacaq. AB-lərdəki hər ikisi kökün daxilində olduğuna görə ixtisar gedəcək. Deməli, cavab olacaq 2. 62-də doğru cavab A variantı. 63-cü sualda bizə həndəsi silsilədə 2 hədd verilib, 4 həddin hasılı soruşulur. Burada istifadə edəcəyik ortadakı həddin xassəsindən. Ortadakı hədd özündən bərabər məsafədə olan həddlərinin belə əlaqədə idi ki, ortadakı həddin kvadratı kənardakı həddlərin hasilinə bərabərdir. Bizə B2 ilə B6 verilib, onların ortasındakı hədd B4-dür. Deməli, biz yaza bilərik ki, B4-ün kvadratı bərabərdir, B2 vurulsun B6. B2 və B6 hər birinin qiyməti var. Kökdə 2-ni kökdə 10-a vururuq, kökdə 20 alınır. Deməli, B4-ün kvadratı kök altında 20-dir. Həmçinin soruşulan ifadəyə baxaq. B1 ilə B7-nin ortasındakı hədd yenə də B4-dür. Deməli, B4-ü belə də yaza bilərik. B4-ün kvadratı bərabərdir B1 vur B7-dir. Həmçinin B3 ilə B5-in də ortasında B4 olduğuna görə o da bərabərdir B3 vurulsun B5-ə.
B4'ün kvadratını yuxarıda tapmışdıq. Kök altında 20 idi. Deməli B1 vur B7 də kök altında 20-dir. B3 vur B5 də kök altında 20-dir. Bizə bu 4 dənə həddin hasili lazımdır. Deməli biz kökdə 20-ni vurmalıyıq kökdə 20-yə. Alınacaq kök altında 400, oradan da çıxacaq 20. Deməli 63-də 9 cavab A variantı. 64-cü sualda sinus x funksiyasının qiymətlər çoxluğu lazımdır bizə. Biz bilirdik ki, y bərabər sinus kx plus b bu şəkildə olan funksiyanın qiymətlər çoxluğu mənfi 1, müsbət 1 parçasıdır. Burada həmin qiymətləri yerinə qoyaraq b ilə c-ni tapa bilərik. Gördüyümüz bu ifadədə sinus 6x üstə gəl a. Həmin sinus 6x üstə gəl a-nın yerinə bir dəfə mənfi 1, bir dəfə müsbət 1 yazacaq. Deməli, olacaq belə 3-ü mənfi 1-ə vuranda mənfi 3 üstə gəl b bərabər olmalıdır. Ən kiçik qiyməti bizə 0 veriblər, 0-a. Buradan b-nin qiymətini tapırıq, b olur 3. Sinus 6x üstə gəl a-nın yerinə müsbət 1 yazsaq, 3-ü 1-ə vuranda 3 üstə gəl b bərabər olmalıdır c-yə verilənlərə görə. B-ni 3 tapmışıq, yerinə yazsaq c bərabər olur 3 üstə gəl 3, yəni 6. Bizdən CB hasili soruşulur. 3-ü vururuq 6-ya 18. Doğru cavab olacaq B variantı. 65-ci sualda paraleloqramın sahəsi verilib. Daha doğrusu 3 bucağın sahəsi verilib. 24-dür. BM-in MC-yə nisbəti 3/5-dir. BM 3K, MC-yə 5K desək. Onda BC ümumilikdə 8K olur. AD də həmçinin olur 8K. Bu 3 bucağın sahəsi verilib. Bir dənə hündürlük çəksək. Həmin o çəkdiyimiz hündürlüyü haşla işarə edək. O çəkilən hündürlük həm AMD üç bucağının hündürlüyüdür, həm paraleloqramın özünün hündürlüyüdür, həm ABM üç bucağının, həm də MCD üç bucağının hündürlüyüdür. Çünki eyni tərəfə çəkilən bir tərəfə, yəni bir xəttə ancaq bir dənə perpendikulyar çəkmək mümkündür bir nöqtədən. Ona görə bu hündürlük hər bir daxildəki hər bir fiqurun hündürlüyü sayılır. Müşriqləmiş hissə 3 bucaqda 3 bucağın sahə düzü 2-də 1 AH olduğu üçün biz yaza bilərik 2-də 1 vur tərəf 8K-dır, hündürlük H-dır, bərabərdir, verilib bizə 24. Bu ifadəni sadələşdirsək, 2 ilə 8 ixtisar gedir, 4 hər tərəfi 4-də bölsək, KH bərabərdir, 24-də 4-də böldük, alındı 6. Deməli, KH hasili oldu 6. Bizə lazımdır DMC 3 bucağı və ABM 3 bucağı. DMC 3 bucağının sahəsini tapmaq üçün tərəf 5K-dır. Ora çəkilən hündürlükdə eyni şəkildə H-dır. Deməli, o 3 bucağın sahəsini mən yaza bilərəm. 5K vur H bölünsün 2. Çıx. Bizdən soruşulur SABM. ABM 3 bucağının tərəfi 3K-dır. Hündürlüyü H-dır. Vur H böl 2. Bu ifadəni hesablamalıyıq. Burada KH böl 2 ortaq vuruq kimi mötərzə xaricinə çıxa bilər. KH böl 2-ni çıxarsaq. 5-dən 3 çıxanda alınacaq 2. 2-lər ixtisar gedəcək, qalacaq KH. KH-ın da qiymətini biz əvvəldə almışdıq 6. Deməli, bizdən soruşulan ifadənin qiyməti olacaq 6. Doğru cavab C variantı. 66-cı sualda bərabərsizliyin həllini mənfi sonsuzluq, müsbət sonsuzluq olması o deməkdir ki, sol tərəfdə modul olduğuna görə modul böyük bərabər hansısa bir ədəd bu şəkildə yazılıb. Modul hansı ədəddən həmişə böyük bərabər olur? Təbii ki, mənfi ədəddən. Mən sağ tərəfdəki ədəd mənfi olduqda o ifadənin qiyməti və yaxud 0 olduqda bu bərabərsizliyin həmişə həll olur. X-in yerinə hansı qiyməti yazsaq, bərabərsizlik həmişə doğru olacaq. Deməli, biz həll etməliyik. A kvadratı çıx, 6A çıx, 16, kiçikdir, bərabərdir, 0. Bu bərabərsizliyi həll etməliyik. Kvadrat bərabərsizliyi olduğu üçün ilk öncə köklər tapılmalıdır. V teoreminə görə köklərin cəmi müsbət 6, hasili mənfi 16-dır. Deməli, köklərimiz olacaq mənfi 2 ilə müsbət 8. İntervallar üsulu ilə əldə edəcəyik bərabərsizliyi mənfi 2 və müsbət 8-i qeyd edib ədəd oxunda intervallara bölsək, A müsbət olduğu üçün işarələr müsbət, mənfi, müsbət olaraq yazılacaq qaydaya görə. Kiçik bərabərdir 0 olduğuna görə mənfi olan hissəni götürəcək, yəni bərabərsizliyin həlli olacaq mənfi 2, 8 parçasında. Bu parçadakı ədədlər mənfi 2-dən başlayır, ardıcıl olaraq müsbət 8-ə qədər bizə lazımdır A-nın ala biləcəyi tam qiymətlərin cəmini tapmaq. Bu aralıqdakı ədədlərdə mənfi 2-dən müsbət 2-yə qədər olanlar islah olunacaq, əks ədədlər olduğuna görəcəm. 3, 4, 5, 6, 7, 8-in cəmini tapırıq, 33 edir, doğru cavab B variantı.
67-ci sualda kəsim sürətindən ortaq vuruq kimi kök altında 2-ni çıxarırıq mötərizənin xaricinə. Kök daxilində qalacaq kökdə 3, üstə gəl kökdə 5, üstə gəl kökdə 7. Məxrəcdəki ifadənin olduğu kimi yazıram. Mötərizə daxilindəki ifadə məxrəclə eyni olduğuna görə ixtisar gedir. Buradan sadəcə kökdə 2 qalır. Kəsirdən sonra üstə gəl kökdə 8 var, olduğu kimi yazıram. Deməli, alınır kök altında 2 üstə gəl, kök altında 8-də 2 kökdə 2 şəklində yazıla bilər. Çünki 8 2 vur 4-dür. 4-dən kökdən 2 çıxır, 2 kökdə 2 olur. Kökdə 2 ilə 2 kökdə 2-nin cəmi alınır 3 kökdə 2. Bu ədədin bizə kəsir hissəsi lazımdır. İrrasional ədəddir. Kəsir hissəsini tapmaq üçün tam hissəsini tapırıq. Ədədin özündən tam hissəni çıxırıq. Tam hissəni tapmaq üçün 3-ü salaq kökün daxilinə. 3-ün kvadratı 9, 2-yə vuranda 18. Kök altında 18-in tam hissəsi 4. Deməli, bu ədədin tam hissəsi 4-dür. Onda kəsir hissəsini tapmaq üçün ədədin özündən, yəni 3 kökdə 2-dən çıxıram tamını, yəni 4-ü. Deməli, ifadə olacaq bu şəkildə doğru cavab C variantı. 68-ci sualda funksiyalarının qrafikləri aksi sıxını müsbət istiqaməti ilə eyni bucağa mənə gətirir. Verilən funksiyalar gördüyümüz kimi xətti funksiyalardır. Kx üstə gəl 1 şəklindədir. Əgər aksi sıxını müsbət istiqaməti ilə eyni bucağa mənə gətirirsə, deməli, k-lar eynidir. Çünki biz bilirik ki, k bucaqla bu şəkildə əlaqələnirdi. K bərabər idi tangens alfaya. Yəni, o düz xətt ki var, məsələn, tutaq ki, hər hansı bir xətti funksiyanın qrafikini çəkirəm, həmin o düz xəttin x oxunun müsbət istiqaməti ilə əmələ gətirdiyi iti bucağın tangensi bizə düz xəttin bucağı misalını, yəni k-nı verir qaydaya görə. Əgər deyirsə ki, o bucaqlar eynidir, eyni bucağı əmələ gətirir, bu o deməkdir ki, bu xəttlər bir-birinə paraleldir. Yəni, digər xətti də məsələn belə çəkə bilərik, paraleldir və uyğun bucaqlardır. Ona görə k-lar eyni olur. Xətlər paralel olmağın şərti k-ların eyni olmasıdır. Birinci funksiyada k 3m çıx 2-dir, ikincidə 7m çıx 6-dır. Bərabər olduğuna görə onları bərabərləşdirib tənlik əldə etməliyik. 7M-dən 3M çıxırıq 4M, bərabərdir 6-nın sol tərəfə keçirsək 6 çıx 2, 4, M-in qiyməti olur 1. M-in yerinə 1 yazsaq, tutaq ki, birinci funksiyada deyək, onda funksiyamız olacaq, Y bərabərdir 3-ü 1-ə vuranda 3, 3-dən 2 çıxırıq 1, X üstə gəl 12, bu şəkildə bir funksiya alınır. Bizə lazımdır bucağı tapmaq. K artıq 1-dir, yəni gördüyümüz kimi X-in qarşısındakı ədəd 1-dir. K da tangens alfaya bərabər olduğu üçün, deməli, biz almışıq tangens alfaya bərabərdir 1. Tangens 1 qiymətini alacaq 45 dərəcədə. Biz iti bucağı tapmırıq deyə, ancaq 45 dərəcəni götürürük. Deməli, doğru cavab olacaq B variantı. 69-cu sualda A kubunu, yuxarıda sürətə gördüyümüz A kubunu A kvadratı vur A şəklində yaza bilərik. Məxrəcdə 2 vur, A kvadratının yerinə bizə A üstə gəl 3 verdik misalda yazıram yerinə. A kvadratı var sürətdə, onun yerinə A üstə gəl 3 yazırıq yenə də. Qalanları olduğu kimi qalır. Məxrəcdə mötərizənə açsaq. Sadələşdiririk, məxrəcdə alınır 2 A üstə gəl 4. Sürətdə alınır A kvadratı, üstə gəl 3A, üstə gəl 5. Gördüyümüz kimi ifadədə yenə də A kvadratı alındı sürətdə. Həmin bu gördüyümüz A kvadratının yerinə yenə də A üstə gəl 3 yazacağım. Digər hədlər olduğu kimi qalır. 4 A üstə gəl 8 edir. Oradan sonra ortaq vuruq çıxara bilərik mötərizə xaricinə. Məxrəcdən də həmçinin sürətdən 4-ü çıxarsaq mötərizə daxilində qalacaq A üstə gəl 2. Məxrəcdən 2-ni çıxarsaq mötərizə daxilində qalacaq A üstə gəl 2. Böldükdə A üstə gəl 2-lər ixtisar gedəcək. 4-ü 2-yə bölürük, cavab eləyir 2. Yəni 69-da doğru cavab olacaq Y variantı. 70-ci sualda tənliklər sistemi verilib. A kvadrat çıx B kvadrat fərqini tapmalıyıq. A kvadrat çıx B kvadrat bilirik ki, A çıx B vur A üstə gəl B şəklində ifadədir. Yəni, açılışı o şəkildədir. Biz ilk öncə verilən tənlikləri tərəf-tərəfə toplayaq. Tərəf-tərəfə topladıqda alınacaq A kubu üstə gəl 3A kvadratı B üstə gəl 3AB kvadratı üstə gəl B kubu. Hansı ki, bu ifadə bizə verir A üstə gəl B-nin mötərizə kubunun açılışını. Bərabərdə sağ tərəfdə 36 ilə 28-i toplayanda alınacaq 64. Buradan biz tapırıq A üstə gəl B cəmini alınır 4. 4-ün kubu 64 olduğu üçün.
Üstəgəl B-ni tapdıq. Açıq B-ni tapmaq üçün həmin o tənlikləri tərəf-tərəfə çıxacaq bu dəfə. Çıxanda alınacaq A kubu, çıx 3A kvadratı B, üstəgəl 3AB kvadratı, çıx B kubu. Yəni ikinci tənlikdəki hədlər mən əks işarə ilə yazılacaq. O da bizə verəcək A çıx B-nin mötərizə kubunun açılışını. Və bərabərdir. 36-dan 28 çıxırıq. Sol tərəfdəki ifadələr çıxdığımız üçün sağ tərəfi də çıxırıq. Alınacaq 8. Kubu 8 olan ədəd 2 olduğu üçün A çıx B də 2-yə bərabərdir. Bizdən soruşulan ifadə A kvadratı çıx B kvadratı A çıx B ilə A üstəgəl B-nin hasılı olduğu üçün 4-ü vururuq 2-yə 8. Deməli 70-də doğru cavab olacaq C variantı. Yetmiş birinci sualda hesablamanı asan aparmaq üçün əvvəlcə onu salaq kökün daxilinə. Bunun üçün onu kvadrata yüksəldib 0,6-ya vurmalıyıq. Onun kvadratı 100, 0,6-ya vuranda 60. Deməli, ifadə alınır bu şəkildə. 3 kök altında 60-dan. Biz çıxmalıyıq kök altında 60-ı. Onu kökün daxilinə salanda ifadə bu şəkildə oldu. Kökün daxilindəkilər eyni olduğuna görə çıxırıq. Alınır 2 kök altında 60. 60-ı 4 vur 15 şəklində yazsaq, 4-dən kökdən 2 çıxacaq, qarşıdakı 2 ilə hasili 4 edəcək, kökün daxilində 15 qalacaq. Deməli, doğru cavab 4 kökdə 15, yəni C variantı. 72-ci sualda əvvəlcə birinci modul daxilindən 6-nı ortaq vuruq kimi mötərizə xaricinə çıxarmaq olar. Onu da moduldan çıxarmaq olar, müsbət olduğu üçün olduğu kimi qalacaq. 6-nı çıxarandan sonra modul daxilində x üstəgəl 6 alınacaq. Minus 2-ci moduldan 2-ni ortaq vuruq kimi çıxarırıq moduldan kənara. Alınacaq x üstəgəl 6 bərabərdir 72. Modul daxilindəki ifadələr eyni olduğu üçün əmsallar çıxılacaq. 4 vurulsun, modulda x üstəgəl 6 bərabərdir 72 alınacaq. 72-ni 4-ə bölsək, x üstəgəl 6-nın modulu olacaq 18. Modulu 18 olan 2 ədəd var, müsbət 18 və mənfi 18. X üstəgəl 6 18-ə bərabər olsa, burdan x-in qiyməti 12 tapılacaq, 18-dən 6-nı çıxırıq. X üstəgəl 6-nı mənfi 18-ə bərabər etsək, x-in qiyməti tapılacaq, mənfi 24, mənfi 18-dən 6 çıxırıq. Bizə lazımdır ən kiçik və ən böyük qiymətlərin fərqi. Ən kiçik qiyməti mənfi 24-dür, ən böyük qiyməti 12-dir. Bu ədədlərin fərqi, yəni mənfi 24, çıx 12, bizə verəcək mənfi 36-nı. Deməli, 72-də doğru cavab olacaq B variantı. 73-cü sualda hər bir həddi, verilən hər bir həddi düsturu ilə açsaq. A9 bilirik ki, A1 üstəgəl 8D-dir. Yazırıq, A1 üstəgəl 8D bərabərdir 37. S12-ni 2A1 üstəgəl 11D böl 2 vur 12. Düsturu ilə yazsaq, bərabər edirik 324-ə. Sadələşdirək bu tənliyi 2 ilə 12 ixtisar gedəcək. 324-ü 6-ya bölsək, alırıq 2A1 üstəgəl 11D bərabərdir. 324-ü 6-ya böldükdə alınacaq 54. Bu tənlikləri iki tənliyi sistem şəklində həll edək. Birinci tənliyin hər bir həddini mənfi 2-yə vuraraq tərəf-tərəfə toplaya bilərik. Mənfi 2-yə vursaq, mənfi 2A1 ilə müsbət 2A1 islah olunacaq. 8D-ni mənfi 2-yə vuranda mənfi 16D, 11D ilə toplanacaq, alınacaq mənfi 5D. Bərabərdir. 37-ni mənfi 2-yə vuranda mənfi 74, 54 ilə toplanacaq, mənfi 20 alınacaq. Buradan D-nin qiymətini tapırıq, mənfi 20-ni mənfi 5-ə bölsək, alınacaq 4. D-nin qiyməti məlum olduqdan sonra A1-in qiymətini birinci tənlikdə D-nin qiymətini yerinə yazmaqla tapmaq mümkündür. D-nin yerinə 4 yazsaq, 8 vur 4, 32. A1-i tapmaq üçün 37-dən 32-ni çıxırıq. Deməli, A1-in qiyməti olacaq 5. Yəni, 73-də doğru cavab olacaq A variantı. 74-cü sualda 2 dənə kvadrat var şəkildə çıxılmış hissənin sahəsini tapmalıyıq. AB 4-dür, yəni böyük kvadratın tərəfi 4-dür. Hər tərəf 4-ə bərabərdir. Gördüyümüz kimi dairə çəkilib həmin o kvadratın daxilinə. Daxilinə dairə çəkilibsə, o dairənin radiusu tərəfin yarısıdır. Kvadratın tərəfinin yarısıdır, yəni 2-dir. Deməli, radius 2-yə bərabərdir. Biz əvvəlcə bu çıxılmış hissənin sahəsini tapmaq üçün əvvəlcə nə edəyik? O kənardakı qara hissələr ki var, böyük kvadratın bir hissəsi. Onların oranın sahəsini tapmaq üçün böyük kvadratın sahəsindən dairənin sahəsini çıxarıq. Kvadratın sahəsi A kvadratı olduğuna görə ABCD-nin sahəsi olacaq 4-ün kvadratı 16. Daha sonra dairənin sahəsini tapa bilərik. S dairə
Dairənin sahəsi pi r kvadrat olduğuna görə radio pi 3-dür. R-də 2 tapmışıq. 2-nin kvadratı 4, vurduq oldu 12. Deməli o kənardakı hissənin sahəsini tapmaq üçün 16-dan çıxırıq 12-ni. Alındı 4. 4 bu bir hissənin sahəsidir. Digər şrixlənmiş, rənglənmiş hissə bütöv kvadratdır. MNKY kvadratıdır. O kvadratın da sahəsini tapmaq üçün diaqonal düsturundan istifadə edəcəyik. Diaqonal olan düsturdan. Gördüyümüz kimi bu kvadratın diaqonalı, məsələn, NY parçasını çəksəm diaqonal, həmin o dairənin diametridir. Dairənin də radiusu 2 olduğuna görə diametri olacaq 4. D bərabərdir 4-də. Kvadratda biz bilirik ki, diaqonalla ifadə olunan S bərabərdir. D kvadratı bölünsün 2 düsturu var. D-nin yerinə 4 yazsaq, 16, 4-ün kvadratı 16, 2-yə böləndə alınacaq 8. Deməli, bu tapdığımız 8 M-in KY kvadratının sahəsi olur. Kənardakı hissənin sahəsini 4 tapmışdıq. Digər rənglənmiş hissənin sahəsini 8 tapdıq. Ümumi sahəni tapmaq üçün 4 ilə 8-in cəmi eləyəcək 12. Yəni, 74-də doğru cavab olacaq 12. 75-ci sualda ədədin tərtibi bilirik ki, ədəd standart şəkildə göstərilir. Standart şəkildə göstərmək üçün qiymətli hissə, yəni tutaq ki, yazaq A vurulsun, A vur, onun üstü K tutaq ki, bu şəkildə göstərilir. Burada A qiymətli hissədir və o hissə ondan kiçik ədəd olmalıdır, 0-dan 10-un arasında bir ədəd olmalıdır və K isə tərtib olacaq. Burada hal-hazırki misalda K -6-dır. Yəni, tərtib -6-dır. Bizə də deyilir ki, A-nın yerinə elə natural ədədlər yazın ki, tərtib elə -6 olaraq qalsın. Bunun üçün bu qiymətli hissə ondan kiçik ədəd olmalıdır. Baxırıq, qiymətli hissədə 1,4 A yazılıb. A-nın yerinə natural qiymət soruşuna görə 1-dən başlayacaq qiymət verməyə. A-nın yerinə 1 yazmaq mümkündür. 1,4-ü 1 avranda 1,4 ondan kiçikdir. 2 yazdıqda 2,8, 3 yazdıqda 4,2, 4 yazdıqda 5,6, 5 yazdıqda 7, 6 yazdıqda 8,4, 7 yazdıqda 9,8. Artıq 8 yazanda 11,2 alınır. Ondan böyük ədəd olduğuna görə tərtib -6 olmayacaq, -5 olmuş olacaq. Deməli, bizə lazımdır A-nın natural qiymətlərinin sayı 7 dənə ədəd yazmaq mümkündür. Ona görə cavab olacaq 7. 76-cı sualda sinus x verilib 2-də 1. Bilirik ki, sinus 2-də 1 qiymətini 30 dərəcədə alır. Lakin bizə şərt verilib ki, x-in qiyməti 90-dan 180-in arasında olmalıdır. 30 dərəcə bu aralıqda yerləşmədiyi üçün ikinci rübdə biz müəyyən bucaq axtarmalıyıq ki, həmin bucaqda sinusun qiyməti 2-də 1 olsun. O bucaq 150 dərəcədir. X bərabərdir 150 dərəcə. Bunu trigonometrik cədvəldə də verirlər bəzən əzbərləmək üçün. Çevirmə düsturlarını da tapa bilərik. 150 dərəcənin sinusunu hesabladıqda 180 çıx 30 yazırıq. Funksiyanın adı dəyişmir. İkinci rübdə sinus müsbətdir. Sinus 30 dərəcə 2-də 1 verir. Yəni 150 dərəcə götürürük burada X-in qiymətini. 90-dan 180 arasında yerləşir və sinusun qiyməti 2-də 1-dir. Həmin o x-in qiymətini gətiririk, bizdən soruşulan ifadədə yerinə yazırıq. 6-da 1-i 150-yə vuracaq, alınacaq. Deməli, 25 dərəcə, 110 üstünə 25 gələcəyik, alınacaq 135 dərəcə. Deməli, biz hesablamalıyıq. 9 üstə gəl, kotangens 135 dərəcəni. 135 dərəcəni də çevirmə düsturuna görə yaza bilərik. Tutaq ki, 90 üstə gəl 45, ya 180 çıx 45, fərq etməz. Kotangens 90 üstə gəl 45 yazsaq. 90 dərəcədə funksiyanın adı dəyişir. Kotangens tangens olur. Tangens 45 dərəcədə qiyməti tapırıq, amma mənfi götürəcəyik. Çünki 135 dərəcə ikinci rüb olduğu üçün kotangens həmin rübdə mənfi qiymət alır. 45 dərəcədə də tangensin qiyməti 1 olduğuna görə 9 çıx 1, yəni 8 alınacaq. 76-da doğru cavab olacaq 8. 77-ci sualda modul bərabərsizliyi həll etməliyik. Modul daxilindəki ifadənin özünü və əksini çıxarmaqla iki dənə bərabərsizliyin həllərinin kəsişməsini tapacaq. Birinci halda bərabərsizlik olacaq 10 çıx 3x, kiçikdir 5. Burada bərabərsizliyin şərti kiçik olduğuna görə biz kəsişmə tapırıq. Böyük olsaydı, heyət şəklində yazırdıq, yəni birləşmə şəklində tapacaqdıq cavab. Və 3x çıx 10, kiçikdir 5. Bu sistemi həll edirik, kəsişmə tapdığımıza görə sistem şəklində yazırıq. Birinci bərabərsizlikdən alınacaq mənfi 3x, kiçikdir mənfi 5. İkincidən alınacaq 3x, kiçikdir 15. Birinci bərabərsizlikdə mənfi 3-ə bölsək, bərabərsizliyin şərti dəyişəcək. Mənfi 5-i mənfi 3-ə böləndə 1,3-2. X böyük 1,3-2 olur.
İkinci de x kiçik de 15'i 3'e bölürük 5. Deməli, biz 1 tam 3-2'dən böyük və 5'dən kiçik olan tam ədədləri tapıb onların hasını yazmalıyıq. 1 tam 3-2 ilə 5'in arasındakı tam ədədlər olacaq 2, 3 və 4. Bu ədədlərin hasını tapırıq. 2 vur 3, 6. 6'ın 4'ə vuranda 24. Deməli, doğru cavab 77'də 24. 78-ci sualda xətti tənlik verilib bizə. AX bərabərdir B şəklində götürə bilərik bu tənliyi. Bu şəkildə olan tənliyin həlli yoxdur deyir. Həllinin olmaması şərti bu şəkildə idi. A 0-a bərabər olmalıdır, B isə 0-dan fərqli olmalıdır. Burada bizim misalda A-nın yerində durur, mötərizənin içərisindəki ifadə, B-nin yerində isə sağ tərəfdə açıq 12 durur. Deməli, biz A kvadratı çıx 13A üstəgəl 12 bərabərdir 0 və həmçinin açıq 12 fərqlidir 0. Bu hala baxmalıyıq. Birinci, ikincidən görürük ki, ikinci tənlikdən A 12-dən fərqli olmalıdır. Bunu qeyd edirik əvvəlcədən. Birinci tənliyi həll etsək, kvadrat tənliyi alınıb. 7 düsturuna görə köklərin cəmi 13-dür, köklərin hasili 12-dir. Deməli, bu tənliyə görə köklər A-nın qiyməti olacaq 1-dən 12. 12-ni götürə bilmirəm, çünki yuxarıda qeyd etdim ki, A 12-dən fərqli olmalıdır. Deməli, A-nın qiyməti olacaq 1. Bizdən A-nın qiyməti soruşur, doğru cavab 1. 79-cu sualda AB verilib bizə 4, A bucağı verilib 60 dərəcə. AMD ştirxliyək, bu üç bucağın sahəsi verilib 7 kökdə 3. Bizə lazımdır paraleloqramın perimetrini tapmaq. Deməli, tərəfin birini müəyyənləşdirsək, oradan perimetri tapmaq mümkündür. İlk öncə bu AMD üç bucağının sahəsi ilə ABCD paraleloqramının sahəsi arasındakı əlaqəyə baxaq. Bu üç bucağın sahəsi paraleloqramın sahəsinin yarısıdır. Bunu necə müəyyən edirik? Deməli, hündürlük çəksək aşağı M-dən AD-yə. Həmin çəkdiyimiz hündürlük həm AMD üç bucağının hündürlüyüdür, həm də ABCD paraleloqramının hündürlüyüdür. Deməli, biz AD tərəfini bilmirik. Hündürlüyə də H desək, H yazsaq. Deməli, AMD üç bucağının sahəsi olacaq 2-də 1. Tərəf vur hündürlük düsturuna görə 2-də 1 vur AD vur H. Bu şəkildə olacaq AMD üç bucağının sahəsi. Hansı ki, onu bizə veriblər 7 kökdə 3. Hər tərəfi 2-yə vursaq, AD vur H bərabər olacaq 14 kökdə 3. Biz belə edək. O yuxarıdakı üç bucaqlar ki var, ABM və MCD üç bucaqları. O üç bucaqların tərəflərini, BM tərəfini bir X ilə, MC tərəfini bir Y ilə işarə edək. Onda AD tərəfi BC-yə paralel və bərabər olduğu üçün X üstəgəl Y olacaq BC ilə eyni uzunluqda. İndi bu üç bucaqların da hündürlükləri həmin çəkdiyim H hündürlüyüdür. Həm ABM-in hündürlüyü, həm də MCD-nin hündürlüyü. Eyni hündürlük hər bir üç bucağın hündürlüyüdür. Onda biz yaza bilərik ki, ABM üç bucağının sahəsi üçün tərəf X-dir, hündürlük H-dir. 2-də 1 vur X H. MCD üç bucağının sahəsi üçün yaza bilərik. 2-də 1 vur YH. Və bu ikisinin cəmini tapsaq, bu iki dənə üç bucağın sahələri cəmini tapsaq, 2-də 1 H-ı mötərizə xaricinə çıxardıqda qalacaq X üstəgəl Y. Deməli, 2-də 1 vur H vur X üstəgəl Y. Həmin bu cəm elə AMD üç bucağının sahəsidir. 2-də 1 vur X üstəgəl Y tərəf vurulsun hündürlük. Deməli, belə çıxır ki, kənardakı o üç bucaqlarla ikisinin, iki üç bucağın cəmi bir dənə AMD üç bucağının sahəsidir. Yəni, bunları toplayanda da ümumilikdə ABCD-nin sahəsi alınır. Bu, o demək ki, ABCD-nin sahəsi bu üç bucağın sahəsinin iki mislidir. Əgər AMD üç bucağını 7 kökdə 3 veriblərsə sahəsini, deməli, paraleloqramın sahəsi 14 kökdə 3 olacaq. Paraleloqramın sahə düsturunu yazaq. Deməli, bizə aid olan paraleloqramın sahə düsturu bu şəkildədir. A bucağı verilib, AB 4 verilib. AD tərəfinə biz X desək, AB sinus alfa düsturuna əsasən yaza bilərik 4 vur X vur sinus 60 dərəcə kökdə 3 bölü 2. Bərabər olacaq 14 kökdə 3-ə. Yəni, AMD 3 bucağının sahəsinin 2 misli onu əvvəl izah elədim. Niyə 2 misli olduğunu. 2 ilə 4-ə ixtisar aparsaq, alınacaq 2 vur x. Hər tərəfi də kökdə 3-ə bölsək, kökdə 3-lər gedəcək. 2 vur x bərabərdir 14. Buradan x-in qiyməti 14 bölü 2 tapılacaq 7. Deməli, AD parçasının uzunluğunu 7 tapdıq. Bizə lazımdır paraleloqramın perimetrini tapmaq. Perimetri tapmaq üçün 2 vur n üstəgəl uzunluq. Yəni, 4 üstəgəl 7. 11-i 2-yə vururuq, 22. Deməli, 79-da doğru cavab olacaq 22.
80-ci sualda hər 3 qabdakı məhlulları qarışdırırlar. Şəkər və suyun miqdarı verilib. Şəkəri qara, su isə ağ rənglə göstəriblər. Birinci qabda 20 qram deyək, şəkər var, 40 qram su var. İkinci də 10 və 30-dur. Üçüncü də isə 40 və 60-dır. Məhlulları qarışdırılarsa, buradakı ədədlərin hamısını toplamalıyıq. 20. Əvvəlcə məhlulun ümumi miqdarını yazmaq istəyirəm. 20, üstə gəl 40. 10, 30 plus 40, 60. Bu cəm eləyir 200. Yəni 200 qram bizdə ümumi məhlulu göstərir. Bizə lazımdır şəkərin faizi. Bunun üçün şəkərin qramını tapmalıyıq. Neçə qramdır hər üçü bir yerdə. Deməli, birinci də 20-dir, ikinci də 10-dur, üçüncü də 40-dır. 20, 10, 40-ın cəmini tapırıq. Alınır 70 qram. Bizdən soruşur ki, şəkər necə faizdir? Yəni, 70, 200-ün neçə faizidir? Bunu tapmalıyıq. Bunun üçün 70-i bölürük 200-ə, vururuq 100-ə. Alınır 35%. Deməli, 80-də doğru cavab olacaq 35. 81-ci sualda bizə lazımdır mənfi 3x çıx y ifadəsinin ən böyük və ən kiçik tam qiymətinin cəmini tapmaq. Əvvəlcə mənfi 3x-i tapaq. Mənfi 3x-i tapmaq üçün x olan bərabərsizliyin hər bir həddini mənfi 3-ə vurmalıyam. Mənfi də vuranda bildiyimiz kimi bərabərsizliyin işarəsi dəyişirdi. Ona görə bərabərsizlik alınacaq bu şəkildə. Mənfi 3-ü mənfi 4-ə vururuq 12, mənfi 3-ü 5-ə vururuq mənfi 15. Deməli, bərabərsizliyin işarəsini dəyişmirəm, ədədlərin yerini dəyişirəm. Mənfi 15 kiçikdir, mənfi 3x kiçikdir 12 bu şəkildə. Y olan bərabərsizliyi olduğu kimi yazıram hələ ki. Və ya onun qarşısında mənfi var, mənfiyə vurub sonra tərəf-tərəfə toplaya bilərik. Və yaxud çıxanda çarpaz şəkildə çıxa bilərik. Mənfiyə vuraq, tərəf-tərəfə toplayaq. Mənfi 1-ə vurduqda yenə də bərabərsizliyin işarəsi dəyişilməlidir. Bərabərsizliyin işarəsini dəyişmirəm, hədlərin yerini dəyişirəm. Mənfi 1-ə vurub yazıram hər bir həddə, həm 3-ü, həm də 7-də. Və bu bərabərsizlikləri alt-alta toplayıram. Çünki bizə mənfi 3x çıx y lazımdır. Toplayanda alınacaq mənfi 22 kiçikdir. Mənfi 3x çıx y, kiçikdir 12 ilə mənfi 3-ün cəmi 9. Bu aralıqdakı ən böyük tam ədəd müsbət 8-dir. Üstə gəl, cəm lazımdır bizə. Ən kiçik tam ədəd də olacaq mənfi 21. Deməli, mənfi 21 ilə müsbət 8-in cəmini tapırıq, alınır mənfi 13. 81-də doğru cavab mənfi 13. 82-ci sualda ABCD düz bucaqlıdır. Yəni, bu bucaqlar hamısı 90 dərəcə olacaq. B-yə verilib 3, AB verilib 4. Avtomatik AB-yə 3 bucağına baxsaq, oradan AY-nin uzunluğu tapılacaq 5. Fiqur ədədlərinə görə 4-ün kvadratı, üstə gəl 3-ün kvadratı. 16 ilə 9-un cəmi 25, kökdən 5 çıxır. Deməli, AY-nin uzunluğu oldu 5. FD 2 YS-yə bərabər deyilir. Yəni, YS-yə bir X desək, onda FD olacaq 2X. CD AB ilə eyni olduğuna görə bura 4 yazırıq. AD də BC ilə eyni olduğuna görə 3 üstə gəl X bu şəkildə yaza bilərik. Daha sonra bizə lazımdır ABCD düz bucağının sahəsini tapmaq. Yəni X-i müəyyən etsək düz bucağının sahəsini tapa bilərik. Yenə D-ni birləşdirirəm. Bu şəkildə sahədən istifadə edəcəm. Sahə düsturlarını tapıb bərabərləşdirəcəm. Əvvəlcə deməli, YSD 3 bucağının sahəsini yazacağım. YSD 3 bucağı düz bucaqlı 3 bucaq olduğuna görə sahəsi katetlərin hasilinin yarısıdır. Onun katetləri biri x-dir, biri 4-dür. 4 vur x böl 2 bizə verəcək 2x-i. Daha sonra tapacağım AYD 3 bucağının sahəsini. Bu 3 bucağın sahəsini tapmaq üçün 2-də 1 vur tərəf vur hündürlük düsturundan istifadə edəcəm. Burada DF-i veriblər bizə ki, AY-yə perpendikulyardır. Yəni DF hündürlükdür. AY-yə çəkilən hündürlükdür. Deməli, AY-də 3 bucağın sahəsini tapmaq üçün yazacağım 2-də 1 vur tərəf, AY-ni 5 tapmışdıq, vurulsun. Hündürlükdə 2x şəklində işarə eləmişik. İkilər ixtisar getsə, burada da qalacaq 5x. Və bu şəkildə AYD ilə YSD-ni toplasaq, yəni 2x ilə 5x-in cəmini tapsaq, hansı ki 7x eləyir, alınır AYSD-nin sahəsi. AYSD də bizdə trapesiyadır.
Trapesiyanın sahəsini tapmaq üçün oturacaqları cəminin yarısını vururduq hündürlüyə. Oturacaqların biri YS-di, X-di, üstə gəl. Digər oturacağı AD-di, yəni 3 üstə gəl, X-di. Bölürük 2-yə, vururuq. Hündürlüyü də CD parçası olduğuna görə 4-dür. Bunu sadələşdirsək, deməli, alınacaq 4x üstə gəl 6. Və həmin AYSD-nin içərisində AYD və DYS üç bıçaqları var. Bu iki üç bıçağın sahələrinin cəmi AYSD-nin sahəsini verir. Yəni, tapdığımız 7x ilə 4x üstə gəl 6 bir-birinə bərabərdir. Bərabərləşdirib, buradan x-i tapıram. 7x bərabərdir, 4x üstə gəl 6-ya, 3x 6-dır. Buradan x-in qiyməti tapılacaq 2. X-in qiyməti 2-dirsə, deməli, AD parçasının uzunluğu olacaq 5, 3 üstə gəl 2, 5. Onda ABCD düz bucaqlısının sayısını tapmaq üçün 4-ü 5-ə vururuq, 20. 82-də doğru cavab olacaq, 20. 83-cü sualda yarışçılar radius R olan çevrə boyunca hərəkətə başlayırlar. Birinci yarışçı çevrə boyu tam bir dövr hərəkət edir. Çevrə boyunca hərəkət edirsə, deməli çevrənin uzunluğunu tapmalıyıq. Deməli, birinci yarışçının getdiyi yol olacaq çevrənin uzunluğu qədər, yəni 2 pi r qədər. Növbəti, hər sonraki yarışçı əvvəlkinin getdiyi yolun yarısı qədər yol qət edir. 2 pi r-in yarısı alınacaq pi r, yəni 2-yə bölürük pi r. Ondan sonraki bunun yarısı qədər olacaq pi r bölünsün 2 və s. bu şəkildə davam edir. Yəni, bu yarışın hər hansı qeyri-müəyyən bir yarış olduğunu düşünürük. Orada yarışçıların sayı, yəni konkret olaraq bir ədəd deyil. Sonsuz sayda da belə fikirləşək, yəni elə bir yarış xəyali şəkildə quraq bu şəkildə deyək. Və gördüyümüz kimi burada sonsuz azalan həndəsi silsilə alınır. Çünki hər sonraki həd özündən əvvəlki həddin yarısıdır. Yəni 2-yə bölərək tapırıq. Biz 2-nin qiyməti 2-də 1-dir burada. 2 bərabərdir 2-də 1. 2 2-də 1 olduğu üçün, yəni 0 ilə 1 arasında olduğu üçün həndəsi silsilə sonsuz azalandı və bizə bu yolların hamısının cəmini tapmaq lazımdır. S bərabərdir B1 böl 1 çıx 2. Düsturundan istifadə edəcəyik. B1 birinci həddi 2 pi r yazırıq. 2-nin qiyməti 2-də 1-dir. 1-dən çıxırıq 2-də 1-i. 1-dən 2-də 1 çıxanda 2-də 1. 2 pi r-i 2-də 1-ə böləndə alınacaq 4 pi r. Deməli, bütün hamısının getdiyi yolların cəmi 4 pi r şəklində tapılacaq. 84-cü sualda Adil və Arzunun hər gün eyni sayda tapşırıq yerinə yetirildiyi deyilir və ümumi tapşırıqların sayı və neçə gün ərzində tam yerinə yetirilib, onlar verilib cədvəldə, qrafikdə daha doğrusu Arzuya baxaq ilk öncə. Arzunun 600 tapşırığı var və 600 tapşırığı 15 gün ərzində tam yerinə yetirir. Deməli, bir günə neçə tapşırıq düşdüyünü tapmaq üçün 600-ü 15-ə bölürük. Bir günə 40 tapşırıq yerinə yetirir. Həmçinin Adil 400 tapşırığı var, 20 gün ərzində yerinə yetirirsə, bir günə neçə tapşırıq yerinə yetirir? Tapmaq üçün 400-ü 20-yə bölürük. O da bir günə 20 tapşırıq yerinə yetirir. Bizdən soruşulur ki, neçə gündən sonra onların qalan tapşırıqlarının sayı eyni olar. Götürək, həmin günün sayını biz bilmirik x. Deməli, x gün ərzində Arzu 40 vur x, Adil isə 20 vur x qədər tapşırıq həll edəcək. Çünki biz bir günün tapşırığını tapmışıq, neçə günə lazım olsa vururuq ona, ümumi tapşırıqların sayını tapırıq. Qalan tapşırıqların tapmaq üçün Arzunun 600 tapşırığı var. 40x qədər yerinə yetiribsə 600-dən çıxırıq 40x-i. Bu ifadə bərabər olmalıdır. 400 çıxılsın 20x-ə, yəni Adilin qalan tapşırıqlarının sayına. Bu tənliyin həlli bizim cavabımız olacaq. 600-dən 400-ə çıxırıq, alınacaq 200. Bərabərdir. 40-dan 20x-ə çıxırıq, alınacaq 20x. Buradan x-in qiyməti tapılır 10. Bizə neçə gün sonra, yəni gün lazım idi, x-lə işarə etmişdik. Deməli, doğru cavab olacaq 10. 85-ci sualda 2 boru qoşulub hovuza, borulardan biri aşağıdan qoşulub, biri ortadan qoşulub. Deməli, bu o deməkdir ki, yarıya qədər, hovuzun yarısına qədər yalnızca birinci boru işləyir və o hovuzu doldurur. 6 saat ərzində doldurursa hovuzu tam olaraq, yarısını neçə saatda doldurduğunu tapmaq üçün 6-nı 2-yə bölürəm. Deməli, 3 saat ərzində biz sırf birinci borunun hesabına hovuzun yarısı dolur. 3 saati qoyduq kənara. İndi digər qalan yarısına baxırıq. Artıq qalan yarısında yuxarı hissədə ikinci boruda işə düşdüyü üçün hər iki boru birlikdə işləyir. Biri doldurur, digəri isə boşaldır məsələnin şərtinə görə. Mən əvvəlcə tapıram bütün hovuzu, bu iki boru bir yerdə işləsələr, bütün hovuz neçə saatda dolar, sonra yarısını tapacağım.
Birincisi 6 sağda doldurursa 1 sağda 6'da 1'ini dolduracaq. Digəri 8 sağda boşaldırsa 1 sağda 8'de 1'ini boşaldacaq. Biri doldurub digəri boşaltdığına görə çıxıram 1 sağda görülən işleri. 6 ilə 8'ə ortaq məxrəc 24, 6'ya böləndə 4, 8'ə böləndə 3 fərq edəcək 1. Deməli 1 sağda hovuzun 24'de 1 hissəsi dolur. Bu deməkdir ki 24 saat ərzində hovuz tam dolur. Tam 24 saatda dolur. Bizə isə yarısı lazımdır. Çünki birinci yarısını birincinin hesabına doldurmuşuq. Bizə qalan yarısı lazımdır. Ona görə 24'ü bölürük 2-yə. 24 saatda tam dolursa, yarısı neçə saatda dolur onu tapırıq. Alınacaq 12 saat. Deməli, yerdə qalan yarısını, yuxarı hissəni, yəni 2 boru birlikdə 12 saat ərzində doldurur. Bütün boru neçə, bütün hovuz neçə saatda dolar? Əvvəl 3 saat dolmuşdu yarıya qədər. Qalan yarısı 12 saat ərzində dolur. Deməli 3-dən 12-nin cəmini tapırıq. Cavab olacaq 15 saat.